Dinimizdə bütün elmlər hamısı gözəl, fəzilətli, üstün sayılıb. Kimisi bir neçə dil bilir, kimisi tarixi yaxşı bilir. Amma bütün bu elmlərin arasında dinimizin təkid etdiyi üç elm var. Və bu da Peyğəmbərin kəlamındadır. Peyğəmbərimiz yolla keçirdi. Gördü insanları yığışıblar bir nəfərin başına, o da bunlar üçün danışır. Cəmaat maraqla qulaq asır. Soruşanda bu nə bilir de Peyğəmbər, bu çox savadlı şəxsdir. Bu alim adamdır. Alimliyi hardan bilirsiniz? Deyir, bu keçmiş tayfaları, insanların nəsillərini, qəbilələri, haralsan, kimlisən, atın kimidir, bütün bunlar hamısını yaxşı bilir. Peyğəmbərimiz Allahın salamı olsun ona və əhl-i beytinə buyurdu ki, bütün elmlər, sizin dediyinizdir onun içində, fəzilətdir, üstündür. Bəli. Yaxşıdır insanın bir şeyi məlumatı olmağı, amma insana fayda verəcək. İnsanın dünya və ahirətini təmin edəcək. Bu dünyada və ahirətdə ona gözəl, xoşbəxtlik yaşada biləcək əsas elm üç dənədir. Bir əqid elmidir. Biz necə düşünürüksə, o cürdə yaşayırıq. Düşüncələrimiz bizim əməllərimizə təsiri var. Birinci əqidəmizi düzəltməliyik. Allahla bağlı, peyğəmbərlə, imamla, ahirətlə bağlı bütün məsələlərdə doğru düzgün əqidəmizi seçməliyik. İkinci peyğəmbər buyurduğu elm əxlaq elmidir ki, bizim mövzumuzda. Bəli. Bir insan Allahı qəbul edir, peyğəmbəri qəbul edir. Doğrudan da müsəlman demək olar, mömin demək olar. O heç də müşrik deyil. Allahdan başqa bir tanrıya tapınmır, inanmır. Amma baxırsan ki, bu adamın özü əxlaqı yoxdur. Və peyğəmbər və imamlarımız Allahın salamı olsun onlara buyurublar. İmanın bir hissəsi bəzən var ki, başı da əxlaqdır. Quran-ı Kərimdə Allah Taala peyğəmbər haqqında təkidlə belə buyurur. İnnəkə la'ala xuluqin azim. Həqiqətən peyğəmbərsən, böyük əxlaq sahibisən. Söz yox, peyğəmbərin elmi də var. Qeybdən də xəbəri var. Xəbər də verib. İnsanlara baxan kimi bilirdi. Amma peyğəmbərin bizim diqqətimizi çəkən ən böyük həyatında Allah Taala bizə buyurur ki, onun əxlaqıdır. Üçüncü elm əqaid bir, əqid elmi. Bəli. İki, əxlaq elmi. Üçüncü elm isə əhkamdır. Bəli. Şəriət məsələ, rituallar.